Qaraxanlı YouTube TV təqdim edir. Layihə rəhbəri və müəllif, jurnalist, şair Yunis Qaraxanlı. Salam, dəyərli izləyicilər. Ziyalılarımızı tanıyaq və tanıdaq rubrikasında bugün sizə ürək laçımızla döyünən bir ziyalımız haqqında danışmaq istəyirəm. Bu gözəl xanım təhsilimizin ən qabaqçılı və peşəkarçılarından biridir. Bir müəllim kimi öz bilik və bacarıqlarını şagirdlərimizdən əskik etmək, təhsilimizin formalaşmasında daim xidmət göstərməkdədir. Söhbət açacağım ziyalımız Zığ qəsəbəsində yerləşən Qəhrəman Qəhrəmanov adına 65 nömrəli tam orta məktəbin tərəm tərbiyə işləri üzrə direktor muavini Çiçək Ələkbərovadır. Ələkbərova Çiçək, Rəvan qızı. 10 iyul 1963-cü ildə Laçın rayonunda anadan olub. Laçın rayonunda orta məktəb bitirdikdən sonra Mirzə Fətəli Axundov adına Rus dili və ədəbiyyatı üstünə daxil olub və oranı 1990-cı ildə bitirib. Pedagoji fəaliyyətə 1992-ci ildən başlayıb. Hal-hazırda Suraxanı rayonun Sıq qəsəbəsində yerləşən Qəhrəman Qəhrəmanov adına 65 nömrəli tam orta məktəbdə təlim tərbiyə işləri üzrə direktor müavini vəzifəsində çalışır və həm də həmin məktəbdə həyat bilgisi, informatika, təsviri incəsənət və texnologiya fənlərini tədris edir. Çiçək xanım eyni zamanda Uğurlu Yol qəzetinin müxbiri, Yeni Azərbaycan Partiyası Suraxanı rayon təşkilatının üzvü və Suraxanı rayon 19 sayı seçki məntəqəsinin sədridir. Ailəlidir, iki evladı və nəvələri var. Çiçək xanımla dostluğumuz 2017-ci ildən başlayır. Dəfələrlə söhbətimiz zamanı Çiçək xanım Laçınımızı, Laçınımızla bağlı xatirələrini iki yan-yana gözləri dola-dola danışıb. Ata ocağını, o quş çəkməz dağları, meşələri, billur bulaqları, Laçınımızın dəyərli ziyalılarını, cəsur evlatlarını ürəyi yana-yana xatırlayıb. Əzinəm, vətənə gəl, çiçəyi bitənə gəl, xarı bülbül qanaqlar, fəryadı yetənə gəl. Bəli, dəyərli izləyicilər. İstər birinci Qarabağ müharibəsi, istərsə də sonradan baş vermiş hadisələr Çiçək xanım həyatında qəlbində dərin izlər buraxıb. Ancaq buna baxmayaraq Çiçək xanım öz pedagoji fəaliyyətini uğurla davam etdirməkdədir. Fəaliyyəti dövründə vətənpərvərlik ideyalarını yüksək şəkildə təbliğ etdi. Şagirdlərimizin vətənpərvər kimi böyüməsində daim əlindən gələni əsirgəməyib. Azərbaycan Respublikası Təhsil Nazirliyi, Bakı Şəhər Təhsil Baş İdarəsi, Suraxanı rayon İcra Hakimiyyəti, Yeni Azərbaycan Partiyası Suraxanı rayon Şöbəsi və media orqanları tərəfindən dəfələrlə fəxri diplom və fəxri fərmanlarla təltif olunub. Biz də Şərqin Səsi, Elm və Təhsil qəzetlərinin, Borçalı Nəşriyyatının, Zirvə İnformasiya Mərkəzi.az saytının və Qaraxanlı YouTube TV YouTube kanalının rəhbərliyi, kollektivi və öz adımızdan Çiçək xanıma pedagoji fəaliyyətində uğurlar diləyirik. Dəyərli izləyicilər, ziyalılarımızı Tanyak və Tanda rubrikasında gələn görüşlərə dək. Sağ olun. Mektebillerim, ömrümün en şirin duygulu
zulüm günleri, hem temiz arzulum günleri, hem temiz arzulum günleri.